Salam, hörmətli Abşeron Əmlak Agentliyi kanalının izləyiciləri. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində gözəl bir mənzili sizə təqdim edirəm. Qeyd edeyim ki, mənzil 2-ci mərtəbədə yerləşir, 6 mərtəbəli binanın. Mənzilin giriş hissəsidir, 104 kvadrat metr sahəsi var. 4 otağa düzəldilib. İndi mən sizə bir proyekti izahlı şəkildə göstərəcəm. Giriş qapısı mənzilin dəyişib. Mənzilin giriş qapısıdır. Su, işıq, mərkəzi istilik sistemi var. Qaz xətləri də çəkilib. Girişdə qardirob var. Mətbəx yığılıb. Mərmərdəndir. Keyfiyyətli mətbəxdir. Ümumiyyətlə mənzildə təmir çox keyfiyyətlidir. Dediyim kimi 6 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. 104 kvadrat metr sahəsi var. 1 otaq, 2 otaq, 3 otaq və 4 otaq qapıları görünür. Sanitar qovşaqlar ayrı-ayrıdır. Yataq otağıdır. Böyüklər üçün nəzərdə tutulub. Baxın. Burada ikinci yataq otağıdır. Polu laminatdır, keyfiyyətli laminat vurulub polunu göstəreyim. Qapıları arx qapılardır. Buradan da belə bir görüntü verim, tam aydın olsun. Sanitar qovşaqlar da ayrı-ayrı, sonunda göstərəcəm. Bura qonaq otağıdır. Baxın. Burada balkon birləşdirilərək mənzil böyüdülür. Qonaq otağıdır. Burada da kombi üçün yer qoyulub. Ariston quraşdırılıb, şkaf yığılıb. Gələcəkdə qaz verilən zaman kombində quraşdırmaq üçün yer qoyulub. Bura isə uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı, qardirob da var. Mənzil kompleksin girişinə yaxın məsafədə yerləşir. Birinci sanitar qovşaq. Burada da ikinci sanitar qovşaq. Duş kabini ilə də təchiz olunub. Yəni yaşayış üçün tam uyğun bir mənzil. Qiymət və digər suallar haqqında buyurub əlaqə saxlaya bilərsiniz. Sonuncu görüntülər də verim, tam aydın olsun. Heç bir otaq bir-birinə qarışmır, hamısı tam koridor boyudur.